Azərbaycanlı iş adamı Hüseyn Özərin yoxsulluqdan milyonçuluğa uzanan həyat hekayəsi. Hər zaman həyat üzümüzə gülə bilər. Sadəcə onu gözləmək lazımdır. Çalışmaq, əzm etmək hər bir uğurun arxasındakı gücdür. Eyni ilə Azərbaycan əsirli Hüseyn Özərdəki kimi. Hüseyn Özər 1949-cu ildə Türkiyənin Tokat vilayətində Azərbaycan əsirli kasıb bir ailədə anadan olmuşdur. Uşaq yaşlarında ata-anası ayrılır və atası onları rədd edir. Hüseyn isə atasını vurmaq üçün bir silah axtarırdı. Və elə bu məqsədlə də Tokatdan tək başına Ankaraya gəlir. Bir müsahibəsində həmin anı bu cür xatırlayırdı. Ankarada olanda 10 yaşım var idi. Yeməyim və yatmaq üçün yerim yox idi. Tualetlərdə yatır, restoran sahiblərinin verdiyi yemək artıqlarını yeyirdim. Tokata qayıtdıqdan sonra anasından qalan tarlalara şərik olmasın deyə qardaşı onu zəhərləməyə cəhd edir. Artıq başına gələnlərdən bezən Hüseyn Özər 1975-ci ildə yeni bir həyat qurmaq üçün Londona gedir. Təyyarə və ya qatara pulum çatmırdı, ona görə avtobusla getdim. Cibimdəki son 3 ədəd 20-liklə. Stolun üstündə yatdım, kabçada işlədim, ümumi tualetlərdə yuyundum. Təhsil almamışdım deyə başqa işə girə bilməzdim. Həmişə 3 həyat fəlsəfəm var idi. Oğurluq etmə, yalan danışma, dürüst ol. Dostu ilə birləşib kiçik bir restoran açan Hüseyn həyata ilk addımlarını atmışdı. İngiliscə bilirdim, dostum isə yox. Pulu var idi, dil bildiyimə görə də mənlə ortaq oldu. Təhsil almadım, ailə görmədim, düzəməlli dostum olmadı. İnsanlar arasından çıxanda puldan qənaət etmədim. Hər qəpimi öz inkişafım üçün xərclədim. Uzun illərdən sonra özü çalışıb Sofra adlı restoran şəbəkəsi quran Özər az təminatlı uşaqların təhsili üçün fond açmışdır. Azərbaycan haqqında isə bunları deyirdi. Əslən azərbaycanlıyam. Atam da, anam da azərbaycanlı idilər. Onları çox sevirəm. Onlar da məni. Əlimdən gəldikcə azərbaycanlara kömək etməyə çalışıram. Hələ də belə insanların yaşamış olması qürur verici və sevincli bir haldır. Bu cür videoların davamını görmək istəyirsinizsə, videoları bəyənin və şərhlər yazın. Və ən əsası, kanala abunə olmağı unutmayın.